Bacı adın ne senin? Naime. Naime bacı. Bel. Evet. Senin acını tazeledik ama bize gönül anlatır mısın? Evet. Bir anlat bakalım bize gönülü. Gönül kaç yılında doğdu? 1972. yıl. 72'de 70, ilk çocuğundu. İlk çocuğundu. İlk, dünyaya onu getirdin. İlk gözümün nurudu. evet. evet. Doğuldu, büyüdü, şükür. Hemişe de böyle. Dedi ki, keşke ben oğlan olardım. Keşke Hemşe. ben oğlan olaydım diyordu. Keşke ben oğlan olardım ama. Hemmiş hiç muharebe olmamıştı hmm. Dedi, keşke ben oğlan olardım. Peki muharebe olduğunda, harbi duyduğunda ne yaptı gönül? hərbi toyunda biz də meetingdəsiz də bilmirəm hə meetinglər hə, mitinglər yapır. Meetinglərdə də zəttə gördük ki nədi? Deməli 91-ci ilin noyabrında meetingdə bunun videoya çəkib Almaniyə. Almaniya çeyində o televiziyasında o verilib, göstərilib. Ondan sonra oradan bizə gələnlər elə bir ki bir kanalı biz Janla daqılma. Janla daqıl Mü müqaşə diləyirik ki o qızda belə bir qeyrət var. Belə bir qəhrəman var. Bu qurban o, Allahın tərifidir. O mitiklər şəkildə mi yapılırdı? Şəkildə. Siz də gittiniz mi o mitiklərə? Üsün şəkər haisidir. Şəki əhli deyirdi amma o qız çıxırdı turbinə, turbinada nə sözü deyirdi də ki məsəl qeyrəti olan qoymaz ki erməni gəzsün torpağımızı alsın. Orada konuşma mı yapıyorduk? Evet. Yani 18 yaşında bir kız evet. konuşma yapıyordu. Hı evet. Bu mitiklerde. Evet. Peki daha önce bağlantı kurduğu insanlar var mıydı? Yok. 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 Yani bu mitinglere yönlendiren yok, onu yok kimse yok. oldu hiç mu? Kes, hiç kimse hiç kimse yönlendirmedi. Dersler de bilirdi ki bir miting var. Dersler gelirdi, çöreğini yiyip deyirdi. Hiç kimse onu yönlendirsin. Kimse ona desin ki bunu belirlemek lazımdı, öyle şeyler. İçinden hiç, geldi. O özünün dahilinden, içinden gelen işler. İçinden geldi, mitinglere i̇çinden gitti. Geldi. Önce mitinglere gitti. Mitinglere. Orada da ön plana çıktı, konuşmalar evet. yaptı. Hı -hı. Konuşmalarına hiç şahit oldun mu sen? Televizorda da zətdə verilərlərdə bütün Azərbaycan şahid olur. Təhmən yox ki. Qarabağdan danışırda. O iki keşki oğlan olardım, gedərdim, mən də müdafiə elərdim. Əlmə silahaladım, boymazdım ki, erməni bizim torpağımıza gəlsin. Hı. Onda qədər vətənpərvərlik var idi ki, o qədər vətənpərvər qız idi ki. Bunu nə biləcəm? Mən tief amma anla da bilmirəm o qoyə getdi. Ordan da Çingiz Mustafa bizim milli qəhrəmanımız. Hə. Çingiz Mustafanın çağırışı ilə getdi Qarabağə. Çingiz Mustafa onu Qarabağə çağırdı. He. Dəvət eliyirdi <laughs> da onda. Onda cavanları dəvət eliyirdi ki, kimin canında vətənpərvərlik varsa, getsin Qarabağə, getsin mağarbiyə, getsin vətənimizi qorumağa. Onda bu qız da onlara qoşulub getdi. Elə o deyən o bilə. Peki gittiğinde gitmesine razı olmadın mı sen? Bilməm şoğ axı deyəndə. Sonradan bilmiş o. Sonradan da dedi o ki, getmə. Axırda atası elə dilədi ki, babası. Hmm. Ki könül getsən, mən səni evlatlıqdan çıxaram. Hmm. Getmə. Sən atasının evlatlıqdan mənim üstə çıxa bilməzsən. Hmm. Ona görə də ki, mən sənin qızınam. Mənim soyadım Şəhər anından bağlıdır. Evet. Amma sizlə bərabər mən vətənin evladıyım. Mən vətənin evladıyım. Mən bir damla qanıma qədər vətən üçün çalışmalıyım, qanıma keçməliyəm. Da biz ondan nə deyə bilərdik ona? Və ilk nəyə gitti? Qarabağ. Hocalıya. Hocalıya getdi. Hocalıya getdi. Bu məktubda ilə açıq yazırdı ki, mənnə narahat olmayın. Biz hı. burada qızğın döyüşlər veririk. Anam. Narahatçılıq yoxdur. Kələbi Əgər hı. ölərəmsə, qələbə biz qələbə ilə qayıdım. Ölərəmsəm məndən ötr qız yaş tökməyin, çünki mən vətən oğlunu şəhid olaraq. O gələndə elə quru duyucu könül haqqında sözlər danışırdı ki, mən özüm inanmırdım ki, məsəl qız uşağından belə cəsarət. Buna heç birimiz inanmırdıq, amma sonra-sonra gördük ki, həqiqətən də Ona layiq qızdır. Peki daha sonra onun kahramanlıklarını gördükçe gurur duydunuz mu? Bəli. bəli Hansana gurur duymasın? Vətən üçün xidmət ediyən, ürəkdən, canla, qanla xidmət ediyən evlad üçün hansı valideyn gurur duymaz? Peki şehit haberini aldığında ne yaptın bacım? İlk Allahdan istəyim oldu ki Allah almalı almasın kəbrimi Allah elmlən almasın. Ki könün adına layiqdərsiniz. İlkallıqdan istəyirəm bu.